Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Dünyada yeni pandemiya H5N8 quş qripi virusuna görə başlana bilər. Report xəbər verir ki, bununla bağlı tədqiqata diqqəti Medical Express portalı yönəldib. Qeyd edilir ki, Çin alimləri yeni pandemiyanın quş qripi virusu ilə bağlı olacağını açıqlayıblar. Virus 2016-cı ildə Hindistanda, Rusiyada, Monqolistanda, ABŞ-da həmçinin Avropanın digər ərazilərində aşkarlanıb. H5N8 virusu 2020-ci ildə artıq 46 ölkədə qeydə alınıb. Bu, virusun artım qabiliyyətini göstərir. Beyfenshi və George Gao bu halda qeyd ediblər ki, yolxanların müayinəsi zamanı H5N8-in insanlar arasında ötürülməsi əlamətləri aşkarlanmayıb. Onlar həmçinin diqqəti virusun yüksək patogenliyinə yönəldiblər. Azərbaycanda bugün koronavirus infeksiyasına 219 yeni yoluxma faktı qeydə alınıb, 717 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Oxu24.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. İndiyədək ölkədə ümumilikdə 332.454 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 320.708 nəfər müalicə olunaraq sağalıb, 4.860 nəfər vəfat edib. Aktiv xəstə sayı 6.886 nəfər təşkil edir. Qeyd edək ki, koronavirus infeksiyasına yoluxma sayısında azalma müşahidə olunur.